Bakıda fəaliyyət göstərən şirniyyat dükanlarının birində Sıçovulun gəzməsini əks etdirən video görüntülər yayılıb. Məlumata görə görüntüləri jurnalist Anar Niftəliyev lentə alıb. O qeyd edib ki, videonu metronun Memar Əcəmi stansiyasının yaxınlığında yerləşən Kardeşlər Şirniyyat mağazasında çəkib. Görüntülərdə gəmiricinin şirniyyatlarla dolu olan piştaxtanın üzərindəki tavanda hərəkət etdiyi aydın şəkildə görünür. Məsələ ilə bağlı Qida Təhlükəsizliyi Agentliyindən bildirilib ki, video ilə əlaqədar AKTA tərəfindən araşdırmalar başladılıb. Tərəfimizdən araşdırmalara başlanılıb və bu araşdırmalar yekunlaşdıqdan sonra yaxın günlərdə ictimaiyyətə ətraflı məlumat veriləcək. Mən bir daha vətəndaşlardan xahiş edirəm ki, qida zəncirinin istənilən mərhələsində bu kimi pozuntularla, neqativ hallarla rastlaşdıqda konkret faktları göstərməklə Qida Təhlükəsizliyi Agentliyinin 1003 çağrı mərkəzinə zəng edib məlumat versinlər. Sözü gedən şirniyyat mağazası ilə biz əlaqə saxlamağa çalışdıq, lakin zəngimizə cavab verən olmadı.